Lenin'in anadan olmasının 116. il dönümü münasibətilə hazırlanan bu heykəli düz 37 ildir ki, yağış yuyur, gün qurudur. Söhbət paytaxtın Atatürk prospektində adına park və əzəmətli abidə olan Ayna Sultanovadan gelir. O Ayna Sultanova ki, bütün ömrü boyu Sovet ideologiyasına xidmət etdi, elə sonda Sovetin repressiya maşınının qurbanı oldu. Bəs görəsən, ətrafda yaşayan insanlar onun haqqında necə düşünür? Ayna Sultanova haqqında nəsə məlumatınız var? Məlumatınız var. Onun haqqında nəsə bilirsiniz? Yox, yalan demiş olaraq. Çünki biz rayona da mı yox? Yəni şəhərdə yaşamış olsaydı mütləq bilərdim. Bolşeviklər gələndə o da elə bil Ayna Sultanovada Sovet hökumətini quranlardan biridir. Daha doğrusu onun təbliğ edənlərdən biridir. Pambıq yığan olub. Yox. Ayna Sultanova haqqında nəsə bilirsinizmi? Xeyr. Xeyr. Bilmirəm. İnqilabçı olubdu, inqilabçı qadınlardan olubdu Ayna. Ayna Sultanovanın siyasi fəaliyyətinin böyük bir qismi Azərbaycanda Sovet hakimiyyətinin bərqərar edilməsi ilə bağlı olub. İlk qadın nazirimiz olan Ayna Sultanova 1937-ci il repressiyasında Moskvadan gələn əmirləri də canla başla yerinə yetirib. Lakin sonradan o da bolşeviklərə xidmət edən digər şəxslərin aqibətini yaşayıb. Sovet hökuməti 1938-ci ildə Ayna Sultanovanı xalq düşməni kimi güllələdi. Milli Məclisin deputatı Fazil Mustafa bildirdi ki, kifayət qədər sərt xarakterə malik olan Sultanova Sovet hakimiyyəti tərəfindən ağır işgəncələrə məruz qalıb. Ayna Sultanova o dövrdə Azərbaycanın ilk qadın ədliyyə naziri olmuş və o dövrdə bu repressiya vaxtı daha çox o 20-ci illərin şahidləri ortadan qaldırılırdı. Həmid Sultanov həbs olunduqdan sonra Ayna Sultanova da istintaqa cəlb olundu. Yeganə şəxslərdən biri idi ki, heç bir ifadənin altından qol çəkmədi. Ona ən çox böyük işgəncələr verildi. Amma ölümünə qədər hansısa bir bu verilən ittihamlarla razılaşdığını qəbul edən addımı görünmədi. Heç bir sənəddə də bu qeyd olunmur. İdeyaları yanlış idi. Onun xidmət elədiyi rejim məhz bu cür seçim etmişdi onun üzərində. Bu başqa məsələ. Amma bir şəxsiyyət olaraq, bir xarakter olaraq hər halda heç kimin gözləmədiyi mətanəti istintaq altında göstərən bir obraz kimi tanınmaqdadır. Ayna Sultanova rejimin bir aparıcı ünsürlərindən biri idi və bütün o əzazil, qəddar fəaliyyətlərdə ən aktiv rol alan şəxslərdən biri idi. Yəni o, amma Ayna Sultanova mexanizmin bir ortasında olan bir şəxs idi. Mexanizmin yuxarısında ona verilən tapşırıqları çox rahat icra eləyən, amansızcasına icra eləyən bir şəxs idi. Yəni burada Ayna Sultanovanın şəxsiyyətinin dürüstlüyündən, təmizliyindən söhbət getmir. Ayna Sultanova Bağırovun verdiyi o mərkəzdən gələn əmrlərin fəal icraçısı idi. Yəni öz qəddarlığı ilə də ad çıxartmışdı. Stepan Şamiyanla sıx əməkdaşlıq edən dövlət xadimi Azərbaycan Xalq Cümhuriyyəti əleyhinə fəaliyyətini davam etdirmiş və Həşdərxana gedərək Şərqdə İç Demokratik Respublikanın devrilməsi üçün ciddi hazırlıqlar görən Rus bolşeviklərinə yaxından köməkliyi göstərmişdi. Ayna Sultanova da gənclik dövründən məhz bu rejimin içində onun prinsipləri ilə böyüdüyünə görə o rejimin tələbi üzrə müsavat hakimiyyətinə, axeci hakimiyyətinə qarşı bir nifrət zəminində formalaşmışdı. Bu baxımdan da onun hər hansı bir şəkildə bu demək bəraət alması yaxud da onun hansısa bir şəkildə fəaliyyətinə bir mənfi yanaşılması qaçınılmazdır. Haradasa 10 il olar ki, bir 10 il öncə müsahibənizdə Ayna Sultanovanın alternativi yaranmalıdır ki, onun heykəli aradan qaldırılsın şəhərin görkəmli hissələrindən birindən. Sizcə bu alternativlər hələ də yoxdur mu? Məncə Azərbaycanlı adı ilə qoyulan heykəllərin heç birini götürməyə ehtiyac yoxdur. Yəni ona qalsa Şah İsmail Xətainin də Azərbaycana vurduğu zərər var. Deyək ki, Nadir Şahın da vurduğu zərər var, yaxud da o dövrün Mirzəfər Bağırovdan tutmuş Ayna Sultan Əzbəyova qədər, Nərmanova qədər. Hamısının zərərini hesablasan, onda heç kimin heykəli
memleketdə olmama. Bunlar tarixdir, heykəllər tarixdir. Yeni dövrdə bunu inkişaf etdirmə, qoyma, bunu təbliğ etmə. Amma köhnə dövrü tarixlə savaşılmaz. Ayna Sultanovanın heykəli ilə də savaşmaq olmaz. Yəni o da bir Azərbaycanın dövlət xadimi olub. Yəni bunu bugün biz təbliğ eləyəcəyimiz qadın obrazı tamam fərqli bir obraz olmalıdır. Amma biz əgər bu günləri Üzeyir bəyin deyək ki, heykəllərini qaldırırıqsa, bizim dəyərlərimiz artıq Üzeyir bəy üzərindən gedir. Rəsulzadənin heykəli üzərindən gedir. Biz dəyərlərimizi inkişaf etdirməliyik, tariximizi söhməməliyik, tarixdə buraxmalıyıq. Artıq o Ayna Sultanovanın hansısa bir heykəli bizim bugünkü dəyərlərimizə mani olmur. O bizim sadəcə tarixdə qalan və bəlkə də ibrətamiz xatırlayacağımız bir haldır və ona görə də buna normal yanaşılmalıdır.